Azərbaycan Televiziyası ATV xəbəri təqdim edir. Studiyada Ruslan Həsənovdur. Hər vaxtınız xeyir olsun. Prezident İlham Əliyevin Dünya Azərbaycanlarının Həmrəliyi Günü və Yenil münasibətlə müraciəti Gürcüstan kütləvi informasiya vasitələrinin diqqət mərkəzində olub. 24 News və Aktual İnformasiya portalları Azərbaycan Prezidentinin çıxışından materiallar yayıblar. Bütün dünya 2-ci Qarabağ müharibəsinin nəticələrini qəbul etdi və Azərbaycanda 2022-ci il Şuşa ili olaraq elan olunub. Səlifəli yazılarda Prezident İlham Əliyevin fikirləri oxucuların diqqətinə çatdırılıb. Materiallarda İslam Əməkdaşlıq Təşkilatının ənənəvi olaraq Azərbaycanın haqlı mövqeyini dəstəkləyən Beynəlxalq Təşkilat olduğu vurğulanır. Eyni zamanda dekabr ayında NATO və Avropa İttifaqına uğurlu səfərlər xüsusi qeyd olunur. Avropa İttifaqının Şərq Tərəfdaşlığı zirvə görüşünün yekununda qəbul edilmiş yekun sənəddə Azərbaycanın ərazi bütövlüyünün suverenliyinin bir daha dəstəkləndiyi oxucuların diqqətinə çatdırılır. Prezident İlham Əliyevin 25 iyun 2021-ci il tarixli fərmanı ilə yaradılan vahid əlaqələndirmə mərkəzlərində ötən dövrdə 6300-ədək şəhid ailəsi üzvü və müharibə iştirakçısına xidmət göstərilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilən məlumata görə, ötən il avqustun 23-dən Bakıdakı DOST mərkəzlərində noyabrın əvvəlindən Abşerondakı DOST mərkəzində dekabrın 24-dündən isə 19 rayon və şəhəri də əhatə etməklə Gəncə, Masallı və Ucarda da regional vahid əlaqələndirmə mərkəzləri fəaliyyət göstərir. Bu mərkəzlərdə şəhid ailələrinə müharibədə yaralanmış hərbiçilərə xidmətlər bir pəncərədən operativ, şəffaf, vətəndaş rahatlığı və məmnunluğu prinsip əsasında təqdim edilir. Mərkəzlərdə mərkəzi icra hakimiyyəti orqanları və aidiyyatı şəhər və rayonların icra hakimiyyətləri tərəfindən 26 istiqamətdə xidmətlər təqdim edilir. Ötən gün Azərbaycanda daha 364 nəfər koronavirusa yoluxub, 605-i sağalıb, 7 nəfər vəfat edib. Hazırki dövrədək 617.311 nəfər koronavirusa yoluxub, 600.151-i sağalıb, 8.365 nəfər vəfat edib. Aktiv xəstə sayı 8.795-dir. Son sutqada 6.444, ümumilikdə isə 5.870.329 test aparılıb məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət də açıqlanıb. Ölkəmizdə daha 77 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 10, ikinci mərhələ üzrə isə 60 nəfərdir. Booster doza vaksinlərin sayı 7, vurulan peyvəndlərin ümumi sayı isə 11.346.243-dür. COVID-19-un omikron variantının yayılması ilə əlaqədar dünyada epidemioloji vəziyyət ağırlaşmaqdadır. Amerika Birləşmiş Ştatlarının New York ştatında son 10 gündə xəstəxanalarda koronaviruslu xəstələrin sayı 2 dəfə artıb. Belə ki, hazırda ştatın tibb müəssisələrində 8500-ə yaxın şəxs COVID-19 diaqnozu ilə müalicə alır. 10 gün əvvəlsə bu göstərici 4500-ə yaxın idi. Bu arada omikron ştamı ilə bağlı daha bir tədqiqatın nəticələri açıqlanıb. Vaşinqton Universitetinin alimləri COVID-19-un bu variantına yoluxanlarda xəstəliyin gedişatının daha yüngül olduğu qənaətinə gəliblər. Universitetin Amerikalı və Yapon mütəxəssisləri omikronun ağciyərlərə ciddi zərər vurmadığını iddia edirlər. Azərbaycanın təhsil sahəsində ötən il görülən işləri əməkdaşımız Ayşəm Rüstəmova şərh edəcək, izləyək.
2021-ci il təkcə Azərbaycan təhsili üçün yox, eyni zamanda dünya təhsili üçün çətin il oldu. Pandemiya dövründə tədrisin təşkil edilməsi gəlin situasiyadır. Çünki təhsil alanlar və təhsil verənlər bu tipli tədris prosesində iştirak etməyə öyrəşməmişdilər. Lakin Azərbaycan təhsil sistemi kifayət qədər çevik qərarlar qəbul edərək mövcud vəziyyətdən çıxa bildi. Qeyd edeyim ki, 2021-ci ilin sentyabrında Azərbaycan dünyada az sayılı ölkələrdən idi ki, tədris prosesini təşkil edə bildi. Biz baxsaq görərik ki, dünyanın inkişaf etməkdə olan ölkələri belə pandemiya dövründə tədrisi təşkil etməkdə çətinlik çəkdilər. 2021-2022-ci dərs ilində Azərbaycanın bütün ümumi təhsil müəssisələrinin birinci siniflərinə şagird qəbulu elektron qaydada həyata keçirildi. Tədris ilində birinci siniflərə 156 mindən çox uşaq qəbul edildi. Çətinliklərə baxmayaraq, yola saldığımız ildə uğurlarımız az olmadı. Biz 2021-ci ilin uğurları sırasında beynəlxalq olimpiyadalar xüsusən qeyd etməliyik. Yəni pandemiya dövründə dünya ölkələri imtihanlarda iştirak etmədən narahat olduqları vaxt Azərbaycan bir mənalı şəkildə bu prosesə iştirak edir. Hətta 6 qızıl medal, 15 gümüş medala qədər biz qazana bildik. 2021-ci ildə Heydər Əliyev fondunun dəstəyi ilə 12, Təhsil Nazirliyi tərəfindən isə 69 təhsil müəssisəsi tikildi və əsaslı təmir edildi. Yola saldığımız ildə təhsil ocaqlarına 21 min kompüter dəsti alındı. 2021-ci il həm də təhsil işçilərinin əmək haqlarının artırılması ilə yadda qaldı. Müəllimlərin bilik və bacarıqlarının qiymətləndirilməsindən sonra, diaqnostik qiymətləndirmə keçirdikdən sonra müəllim əmək haqlarının 2 dəfə artırılması, saat dərs üçün 3 saatdan 18 saata çatdırılması nəticəsində o cümlədən də mütəmadi olaraq bir neçə dəfə müvafiq qaydada maaş artımları müəllim işini kifayət qədər nüfuzlu və cəlb edici edib. Müəllimlərin işə qəbulu müsabiqəsində rekord sayda 62.242 müraciət qəbul edildi. İşə qəbul edilmiş müəllimlərin 51%-i ucqar kənd məktəblərinə təyinat aldı. Şəhid və qazi ailəsi üzvlərinin sosial müdafiəsinin məşğulluğunun təmin edilməsi məqsədi ilə bu il təhsil müəssisələrində 1288 nəfər işə qəbul edildi. Tələbə krediti fondunun əsası da məhz bu il qoyuldu. Təhsil tələbə kreditinin ayrılmasında məqsəd təhsildə bərabər imkanların yaradılması və təhsilin əhatə dairəsinin genişləndirilməsidir. Bu ilin sonuna qədər minlərlə tələbə bu. 4000 tələbə artıq müraciət edib, bu rəqəmin biraz da artacağını gözləyirik ilin sonuna qədər. Və növbəti məsələ Azərbaycan gənclərinin xaricdə təhsili ilə bağlı Cənab Prezidentin müvafiq tapşırığı əsasında dövlət proqramı hazırlanır yaxın günlərdə. Düşünürəm ki, bu proqram da artıq hökumət daxili razılaşmadan demək olar keçib, bitib və təsdiq olunarsa, biz növbəti ildən yenidən Azərbaycanlı gənclərin xaricdə təhsili ilə bağlı dövlət proqramının icrasına başlayacaq. 2021-2022-ci tədris ilində hökumətlərarası təqaüd proqramları çərçivəsində ümumilikdə 200 nəfərə yaxın tələbə dünyanın 6 müxtəlif ölkəsində təhsil almaq hüququ qazandı. Bu ildən 94 nəfər prioritet ixtisaslar istiqaməti üzrə dövlət hesabına beynəlxalq reyting cədvəlləri üzrə top 500-likdə yer alan aparıcı elm mərkəzlərində təhsil alacaq. Təhsil sahəsində əldə olunan bütün nəticələr gələcəyə olan ümidi daha da böyüdür. Ayşəm Rüstəmova, Leyla Abbasova, AzTV Xəbər. Azərbaycan Xalq Cümhuriyyəti tarixinin görkəmli tədqiqatçısı Ramiz Abutalıbov 85 yaşında Moskvada vəfat edib. İctimai xadim 1937-ci il oktyabrın 27-sində Gəncədə ziyalı ailəsində anadan olub. O, 2016-cı ilin oktyabrından prezident tədqiqatçısı idi. Xarici İşlər Nazirliyi tanınmış tarixçi və diplomatın vəfatı ilə bağlı başsağlığı yayıb. Azərbaycan Xalq Cümhuriyyəti tarixinin görkəmli tədqiqatçısı, tanınmış ictimai xadim diplomat Ramiz Abutalıbov. O, 1937-ci il oktyabrın 27-sində ziyalı ailəsində anadan olub. 1960-cı ildə Azərbaycan Dövlət Universitetini bitirdikdən sonra təhsilini Moskvada, Ümumittifaq Xarici Ticarət və İctimai Elmlər Akademiyalarında davam etdirib. Azərbaycan Komunist Partiyası Mərkəzi Komitəsində Xarici Əlaqələr Şöbəsinin müdiri.
Azərbaycan SSR Ali Sovetinin Xarici İşlər üzrə Komissiyasının sədri vəzifələrində xalqına xidmət edib. Ramiz Abutalıbov 1971-79 eləcə də 1985-92-ci illərdə Parisdə Birləşmiş Millətlər Təşkilatının Təhsil, Elm və Mədəniyyət üzrə Katibliyinin UNESCO-nun əməkdaşı olub. 1993-2004-cü illərdə Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri və UNESCO üzrə Azərbaycan Milli Komissiyasının baş katibi vəzifələrində işləyib. Ramiz Abutalıbov Azərbaycan Cumhuriyyətinin 1920-ci ildə süqutundan sonra mühacirətdə yaşamış ictimai-siyasi xadimlərimizin həyat və fəaliyyətlərinin araşdırılmasında, xaricdə arxiv sənədlərinin tapılmasında xüsusi rol oynayıb. Bu əvəzsiz tarixi sənədlərin toplanmasında və Azərbaycana gətirilməsində Ramiz Abutalıbovun böyük zəhməti var. Diplomat bu sənədlərlə bağlı 12 kitabın müəllifidir. Onların 8-i Moskvada, 3-ü Bakıda, 1-i isə İstanbulda çap olunub. Ermənistanın Azərbaycanın ərazi bütövlüyünə qarşı işğal faktına dair 1989-92-ci illərdə Fransada çap olunmuş 4 kitabın tərtibçisi və naşiridir. Parisdə 1989-cu ildə Azərbaycan Evi Assosiasiyasının yaradıcılarından biridir. O, Əli Mərdan bəy Topçubaşova xatirə lövhəsinin Fransanın azadlığı uğrunda həlak olmuş azərbaycanlılara Rodez şəhərində abidənin qoyulması, Fransada bir neçə mühacir həmvətənimizin qəbrinin bərpa edilməsində, içəri şəhər və muğam sənətinin ümumdünya irsi siyahısına daxil edilməsinin əsas təşkilatçılarından biri olub. Tanınmış Azərbaycan diplomatı, ictimai xadim, Azərbaycan emiqrasiyası tarixinin araşdırıcısı Ramiz Abutalıbov Fransanın fəxri Legion ordeninə və Puşkin medalına layiq görülüb. Ramiz Abutalıbovun iştirakı ilə Bakı Media Mərkəzi 2016-cı ildə Azərbaycan diplomatları haqqında əbədi ezamiyyət sənədli filmi çəkib və Qərib Məzarlar kitab albomu nəşr edib. Ramiz Abutalıbov 2016-cı ilin oktyabr ayından Azərbaycan Respublikası prezidenti təqaüdçüsü idi. Rəhmətlə andı Ayşəm Rüstəmova, ASTV Xəbər. Dünya əhalisinin sayı 7 milyon 800 milyona çatır. Bu barədə Amerika Birləşmiş Ştatlarının siyahıya alma bürosu məlumat yayıb. Məlumata görə 2021-ci ildə dünya əhalisi 0,9% artıb. O da qeyd edilir ki, 2022-ci ildə dünyada hər saniyədə 4,3 doğum və 2 ölüm hadisəsi gözlənir. Çin 1 milyard 439 milyon 323 min nəfərlə dünyanın ən çox əhalisi olan ölkəsi olaraq qalır. İkinci yerdə isə onu 1 milyard 380 milyon 4 min nəfərlə izləyən Hindistan gəlir. Hazırda Amerika Birləşmiş Ştatları dünya əhalisinə görə 3-cü yerdədir. Və sonda hava haqqında. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, cənub-qərb küləyə əsəcək, arabir güclənəcək. Havanın temperaturu gecə 2-4 dərəcə, gündüz 8-11 dərəcə isti olacaq. Bakıda gecə 2-4, gündüz 9-11 dərəcə isti. Azərbaycan rayonlarında isə əsasən yağmursuz, lakin gecə və axşam bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Dağlıq ərazilərə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtıdan 2 dərəcəyə dək isti, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Təqdim edəcəklərimiz bunlar idi. Hadisələrə ASTV Xəbərin növbəti saat 16 olan buraxılışını da izləyə bilərsiniz. Görüşmək üzrə, salamat qalın.